Bakı şəhər Rəşid Behbtov küçəsi ilə Bülbül prospektinin paralelində yaşayan bir qrup sakin həmin ərazidə tikilməkdə olan Gülüstan Residence adlı memarlıq layihəsi çərçivəsində inşa olunan çox mərtəbəli yaşayış binasından şikayətçidirlər. Belə ki, onlar inşaat işlərini reallaşdıran şirkət tərəfindən tikinti norma və tələblərini kobud şəkildə pozduqlarını iddia edirlər. Sakinlər binanın tikintisi zamanı onların yaşadıqları evlərə ziyan dəydiyini və yararsız hala düşdüyünü deyərək artıq həmin evlərdə yaşamağın dözülməz olduğunu bildirdilər. Həmsin ətrafda inşaat işləri getdiyindən həyatları üçün təhlükəli vəziyyət yarandığını söylədilər. Cavabdeh qurumlara bununla bağlı müraciətlərinin isə cavabsız qaldığı deyildi. Nə gecəmiz var, nə gündüzümüz var. Jöpsün, bak, o günləri mənim babama burada həyətdə istisi bir dərəcəm burada çəkir. Mənim uşağım. Bak, bezi attım. Burada benim özüm var. Bir adım, ben evde uşağım, ben çatmaz yerim. Buradan başlığı, tahtalar üçlü töküldü buradan aşağı. Töküldü, burada yaşıyorum. Töküldü buradan, uşağımın başına düşeceğiz. Taş apar, kelpiz aparlar buradan. Gelin keçti oradan, üstünden demirde töküldü, tahta töküldü, bak oraya. Gelinle uşağımın başına düşeceğiz. Polislerden bölmeye de 100 şey zengelik demişim. Bütün bölmelerin hamısına demişim. İcra hakimiyyatına demişim. Ondan sonra bir de o yer kalmış da şikayet edememiş. Ne yapabilirler biz? Hiçbir şey. Bize gelirler burada bakırlar. Eller çıkıp gelirler. Gelir bakır çıkıp gelirler. Gelirler olanla ne söhbət olur, ne danışılır. Çıkıp gelirler. Sonra bir genel başlayırlar. Rəşid Behbutov küçəsi 3. Sverdlov döngəsi. Ev nömrə 810. Bizim yaşadığımız evdir. Evin tavanı çöküb. Niye çöküb? Hansı? Niye çöküb? O kadar burada kazıntı getdi o vaxtı. Evin özülü oynadı yerindən. Divarlar sirkelenirdi. Gece səhərə kimi yata bilmirdik. Gece kazırdılar özüdeki. Güya gündüz cemaat narahat olmasın. Gece işlerini gördüler. Evimizin divarları çatdaq çatdaq. Patolog da çöküb artık. Belki de bugün Allah göstermesin. Eğer 5 yıl ömrüm varsa, ben niye indiden taş başıma küsün ölüm? Nasıl köçürmürler bunu? Ne köçürtmek var, ne gelen var, ne giden var. Hele deyirlər, bu il yok, gelen il. Bir ilde gözlüyün, iki ilde gözlüyün. Gözlüyün düz 25 ildir biz gözlüyürük. 25 ilin içinde bu binalar hamısı dikildi. Ama bize yakın gelen olmadı. 20 neçə il var biz burada. 28 ildir, 29 ildir belə yaşayırız. Yani bu keçen ayın 16. ilin dekabrın 25-ində icra hakimiyyətindən vakıf müəllim məni apardı ora. Geçmişim orada danışdır. Orada zabit mən dedi, buna pul təklif ediblər, götürmüyüb. Kim təklif edib? Ramin. Gəldi qapıdan girdi. Nə qədər pul təklif edib? Sağ qardaş, mənə nə pul? Yox, mən eləməmişəm. Kim edib? Vəkil müəllim. Vəkil müəllim danışır. Yox, mən eləmək danışmam, sizlə danışmamışam. Fövqəladə hallara vermişəm, 102-yə vermişəm, polislərə vermişəm. Mənim evim pis vəziyyətdədir, ağırdır. Gəlib baxırlar, gedirlər o yanına, nə deyirlər o qaytarırlar da. Tikintini həyata keçirən şirkətin nümayəndəsi ilə görüşən sakinlər üzləşdikləri problemlər haqqında ona məlumat verərək tez bir zamanda tələblərinin yerinə yetirilməsini istədilər. Lakin bu zamanda tərəflər arasında ortaq məxrəcə gəlmək mümkün olmadı. Bu xanımın evi yox. Mənim? Bu xanımın bacısının adına deyil. Bacımın adına. Bacı da bu günə qədər gəlib müraciət eləmir. Çıxmır ortaq. Mən sizə dəvət vermişəm. Dəvət vermişdən getmir. Mən ev satan ev yiyəsi gəlib deməli. Dövlətin nə? Dövlətin nasıl var dövlətin? Mən niyə bu pul verirəm sizə evin yiyəsi yarışmaq? Evin siz adın nədir? Məmməd Oşan. Burada yoxdur Məmməd. Uşaq var. Uşaq var. Desanız ne olur ki burada? Sənəm var, yok. Ha bu ne? Çıxanış benim adım adım. Hadi burada da tutur. Çıxanış benim adım. Bir dakika, bir nömrəli ev, 5-6. Mənzil. Mənim, çıxanışım var mənim. Ne vaxtdan alırsın? Bir il bundan qabaq. Bir il bundan qabaq ora sökülürsən, sən ala bilmərsən. Necə olur? Bir tek bu çöpçü var, onu da bilmərsən. Necə olur ki? Ona görə ki, ev sökülən ev. Sən onu nə tər gedib sənətləşdirirsən? Nə tər o ev yararsınsa da yaşayıb ona... Necə sökülür? Necə sökülür? Şirkətin nümayəndəsi Vəkil Dəmirçalov isə qarşılıqlı razılaşma ilə problemi həll edə biləcəklərini bildirdi. Mən şirkətin nümayəndəsiyəm, Dəmirçalov Vəkil Məhəmmədov. Biz hər zamanda bu sakinləri neçələr dəfələrlə olublar, dəfələrlə biz gəlmişik, demişik, gəlin qarşılıqlı razılıq yolunu həll edək geçsin. Bugünkü sərəncam verilib, Bakı şəhərinin gen planına uyğun olaraq, bunlar köçürülməlidir. Köçürülmək üçün biz müəyyən şərtləri deyirik, ancaq bizim şərtlərimizin heç birinə qarşılıq gəlmir. Bəzinin sənədləri var.
Şərtlər bu gün 1500 manatda gəlsinlər pulları, kvadratına uyğun pullarını versinlər. Əlavə balaca sahələri olan üçün biz onlara kompensasiya verəcəyik yəni ki. Ya da mənzillə təmin eləmək, bu rayonda mənzillə təmin eləməyə hazırız. İndi bu şərtli ölkə bunun balaca kvadratı var Bakı şəhərində, Nəsimi rayonunda olası deyil ki. Normal mənzillə biz onları təmin eləməyə həmişə hazırız.